Salam Fəzal bəy, necəsiz? Nə var, nə yox? Yaxşı olasınız, çox sağ olun Qurban bəy. Çox çətin şəraitdə biz mübarizəmizi davam etdiririk. Mənim tariximizin çox mühüm bir dövründə bütün Oğuz türklərinə də, dünya türklərinə də deyəcəyimiz əsas söz budur ki, biz haqqın yanında olaq. Bugün Azərbaycanı idarə edənlər necə deyərlər? Məmə deyəndən, pəpə yəndən hamısı Azərbaycan sözünə də qənimdir, Oğuz türklərinə də qənimdir, insanlığa da qənimdir. Onlar bacardıqlarını eləyirlər, amma bizim yolumuz haq yoludur. Mən öz aləmimdə Azərbaycanın 66 yaşında bir ziyalısı kimi belə düşünürəm ki, Azərbaycan bu çətin vəziyyətdən öz xalqının intellekti, öz xalqının düşüncə dərinliyi, zülmə qarşı barışmazlığınla birləşərək bu zalimların kürəyini yerə vurmalıdır. İnşallah. Və zülmə son qoymalıdır. Böyük nizamımız deyir ki, nə üçün alçaqlara boyun əyirsən, oyuncaq olursan namərdlərə sən, nə üçün boynuna min yük alırsan, zalimin zülmündən razı qalırsan, qəlbi yumuşaqlığı bir dəfə unut, çiynini dağ kimi ucalıqda tut. Sən də süsən kimi ipəkdən olsan, səni saf torpaq da yaralarıyla zəlillik ürəyə ağrılar salar, zülmə dözənlərin sonu olar xar. İnsanı çarşıda göz yaşı nalə, ah çəki qof deyən yetməz kəmalə. Mən düşünürəm ki, xalqımız müdrikdir, qüdrətlidir, çox ağıllıdır və həm də çox cəsarətli tarixdə böyük sərkərdələrindən, çox ağıllı, dinli, imanlı dövlət başçılarından gözəl, şərəfli iz qoydu. İndi Nadir Şah Əfşar tariximizin son qüdrətli hökmdarıdır, dövlət başçısıdır, adi kürtükən bir kişinin oğludur. Demək olar ki, Azərbaycan tarixinin elə təxminən belə bir dövründə dünyaya Tanrı tərəfindən bəxş edilmiş övladdır. Yetimlikdən aparılıb, əsirlikdə qalıb və çox çətinliklərlə yenidən vətəninə qayıdıb, qaça bilib qardaşı İbrahimlə birlikdə və vətən uğrunda mücadiləyə başlayıb və qalibiyyətlə çıxıb. İndi isə tariximizin müəyyən böyük təbəddülatlı dövründə doğrudur. Bizim son dövrdə kaşkı bizim hər birimiz işləyərdik ki, indi Sovet İmperiyasına qarşı həlbəttə biz bütünlüklə əyağa dursaq da o mücadiləmiz qalibiyyətlə başa çatmazdı. Bu Sovet İmperiyasının süquta uğraması sözsüz idi. Bizim böyük Məhəmməd Əmin Rəsulzadə hələ 26-cı ildə, keçən əsrin 26-cı ildə Bolşevizmin iflası əsərində göstərirdi ki, bu quruluşun axırı yoxdur. Və eyni zamanda onu da göstərirdi ki, biz Oğuz türklərinin də xoşbəxtliyi, bəşəriyyətin də nicatı demokratiyanın gələcəyindədir. Yəni, indi dediyim odur ki... Vaxtını demişdi, 70-80 il. Ayət oğul, 26... Demişdi ki, 70-80 il bu rejimin ömrü var. Ayət oğul, eyni zamanda Məhəmməd Əmin Rəsulzadə indi tarixdə qoy... Qardaş, indi bu bizim ömrümüzün ən qiymətli anlarıdır ki, şirin yuxumuzdan millətimiz uğrunda qaçdırıq və onların hala xoş olsun. Amma onları hərəkəti gətirməkdir məqsədimiz. Onlar başını tük tutaraq Məhəmməd Əminin də varisi olduğunu sübut eləməlidir. Nadir Şahın da varisi olduğunu. Bizim qanımızda, genimizdə dahilərin qanı var. İndi, yəni deyirəm ki, hər gəl bizim tariximizdə neçə ki, Şıxali Qurbanov gəldi və o da vətənimizin, məsələn, millətimizin nadir övladlarından biriydi. O, imperiyanın içərisində mərkəzi komitənin katibi oldu, sonra Novruz bayramını qeyd elədi və həmən onda bugünkü tariximizi bugünə salan zılan kürtləri onun ölümünü təşkil elədi və Azərbaycanın o türklərini, o yanışa qalxan türklərini demək olar ki, bütünlüklə qisas cəhvəsinə keçərək, demək, bizim mənliyimizlə, varlığımızla demək olar ki, eyni zamanda
69-82-ci ildə necə deyirlər, Ruslarla alış-verişlə Ruslarındakı bir elə bu 5-10 eləyə qısaçılığını o formada davam etdirdi və ondan sonrası bugünətən və demək olar ki, hansı ki bu faciələr baş verdi və bütün hamısını ölçüb biçəndə bunun dəsti xətti görünür. O Qarabağ hadisələrini indi yəni kim başlayırlar, istər baxan, düşünəndə əslində elə vertolyotun vurulmasında da, 20 yanvar faciəsində də, ondan sonraki hadisələrdə də, hakimiyyətə gələndə 5-6 rayonu birdən verməklə cəmaata diz çökdürəndə və necə deyərək boğmaqdan hər zalanda da bütün Qarabağın xarabazarlığa çevrilməsində də bu gün də onunla qürrələnməkdə ki, deməzsəm Qarabağı qaytardım, Qarabağı bizə Türkiyə qaytardı. Allah qardaş Türkiyəmizi var eləsin. Və aydındır ki, inan gələn hər gəh bu Şuşaya hücumu bu təşkil eləsə, Tərtər cinayətindən də ağır cinayət baş verərdi. Daha böyük fəlakət baş verərdi. Onda Nəcməddin super həddə kobradan da qalxardı. Bu xalqın demək olar ki, 10 minlərlə oğlunun faciəli ölümünə səbəb olardı. Və indi, yəni dediyim odur ki, indi hal-hazırki dövrdə xalqımız həqiqətən bütün varlığınla mücadilə eləməlidir. Mən bir şey demək istəyirəm ki, Qurban bəy, yəni ki, hal-hazırdakı bu Ukrayna ilə Rusiyanın Putin alçaq faşizminin Ukrayna xalqına qarşı olan mübarizəsi, müharibəsi daha doğrusu, dünya müharibə tarixində ən amansız, ən qanlı bir müharibədir. Mən belə düşünürəm ki, hal-hazırda mən Amerika tarixində oxumuşam, indi dərindən öyrənməyə can atıram, indi bildiyim qədər bilirəm və bilirəm ki, Amerika tarixində, yəni ki, hansı ki, vaxtı ki, İtaliyanın, fransızların qulları olan, qaravaşları olan İngiliz xalqında nə tərişin vaxt gəldi hadisələrə, məsələn, İngiltərədə, Rusiyada azadlıq fikirlərindən İngiltərə krallığı səmərəli şəkildə istifadə elədi və pluralizmi fikir müxtəlifliyini yaşadaraq, demək, İngiltərədə parlament yaratdı, parlamentdə İngiltərədə sənayenin inkişafına hər tərəfli şərait yaratdı və bundan sonra Amerikanın aşağı hissəsi İspanlar, İsveçlər, Danimarkalılar, Portugallar tərəfindən ən mümbüt hissələri işğal olunandan sonra İngilislərə yuxarı şimal hissəsi nisbətən ərazisinin mümbüt olmayan və nisbətən sərt kontinental iqlimdə olan şəraitində, yəni çətin şəraitdə olsa da orada elə bir, məsələn, İngilis ağaları nəhayət 1600-cü illərin axırlarından başlayaraq demək, sənayenin inkişafına, insanlardan faydalı şəkildə yararlanmağa, onlardan cəlb etməyə, sənayenin inkişafına, demək, quldarlıq quruluşundan nəhayət ki, axır ki, inkişafda olan bir ölkə qurmağa qadir oldular və Jeffersonun, sonra Washingtonun və nəhayət Benjamin Franklinin və digər məşhur hansı ki, Amerika tarixində dövlət xadimləri də daxil olmaqla 56 nəfərdən ibarət, yəni ki, bugünkü Amerika Birləşmiş Ştatlarını yaradan, onu inkişaf etdirən dünyanın ən demokratik və ən inkişaf etmiş ölkəsinə çevrilən oğullar yetişdi. Və biz bilirik ki, Benjamin Franklin müstəqillik, eyni zamanda deklarasiya aktının sonra və Versal müqaviləsinə qol çəkdi və bunların hamısı 56-sı da ölümdən keçmiş adamlardır. İndi bugün Amerikada demək olar ki, məlumdur ki, bəşəriyyətə bu ölkə necə idarə olunur? Burada demək, ağıl, idrak, parlament, kongres düzdür. Məsələn, Bill Biden haqqında, bu hal-hazırda Joe Biden haqqında indi elə də, belə də sözlər danışan adamlar var. Mən belə düşünürəm ki, öz aləmində bir ziyalı kimi, 66 yaşında adam kimi düşünürəm ki, hər nə deyirlər desinlər, o adam tarixin bu dövründə hər halda bu müharibədə, yəni diktaturiya qarşı müharibəyə imza atmaqla və öz gücünü sınamaqla və dünyanın ən müqəddəs ölkələrindən olan Ukrayna xalqına
demək, arxa durmaqla, hər tərəfli yardım eləməklə Avropanın demokratiya meyilli dövlətlərində həmin istiqamətdə NATO ətrafında birləşdirməklə artıq bu işə başlayıb. Mənim aləmimdə Joe Biden həmin o bəyəxları adını saydığım 56 nəfərdən sonra 57-ci nəfərdir. Hələ bu mənim fikrimdir, mənim mülahizəmdir. Amma mən düşünürəm ki, inşallah tarix də bunu təsdiq edəcək. Baxmayaraq qocadır, halsızdır, ola bilərdi ki, daha faydalı olardı, daha gümrah olardı, daha nə tərdim, coşqun olardı. Amma nə fərqi var? Söhbət orada Joe Biden-də, arxasında duran Barack Obama-da o deyəni deyir və Barack Obama'nın dövründə Amerika Rusiya qarşı özünü göstərə bilmirdi. Həm ola bilər ki, Barack Obama'nın başqa millətə aid olmağı Putini həddindən artıq ironiyla, planlarla o vaxtki danışıqlarda da özünü göstərirdi. Amma ki, hələ Putini tullanmağa, tullalıq eləməyə gətirmək lazım idi və bəşəriyyəti də bu istiqamətdə hal-hazırdakı demokratiya diktatura müharibəsinə hazırlamaq lazım idi. Bir sözlə, mən belə düşünürəm ki, diktatura ilə demokratiya ölüm-dirim savaşına qalxıbdı. İndi bu mərhələdə getdikcə bu daha da intensiv xarakter almalıdır və hər halda Rusiya məsələsinin həll olunması bir qədər sürətləndirilməlidir. Sürətləndirilməlidir ki, elə olsun ki, Ukraynadakı xarabazarlıqların cavabını ruslar anlasınlar, dərk eləsinlər ki, Kiyev kimi möhtəşəm bir şəhəri və yaxud da ki, Ukraynanın digər şəhərlərini xarabazarlığa çevirmək nə deməkdir? Yoxsa bunlar ruslar anlayan deyillər. Və eyni zamanda onların sülh müqaviləsinə gələndə Ukraynanın şərtlərinə uyğun olan hərəkətlər elənməlidir. Mən bu haqda bunu düşünürəm. İndi inşallah yəqin ki, bu yaxın gələcəkdə, yaxın aylarda mən belə düşünürəm ki, doğrudur, bəşəriyyətin bu qışı çətin, hər halda dünyada bəşər tarixinin ən çətin qışlarından biri kimi gözlənilir. Amma hər halda bu yolu bəşəriyyət keçməlidir və bütün mütərəqqi qüvvələr də Ukrayna ilə birlikdə olmalıdır. İnşallah ondan sonra bugünkü dövrdə bizim Oğuz türklərinin, o taylı bu taylı Azərbaycanın məsələsinin həll olunma dövrü olur. Müdürlüklərimizin bir əldə iki qarpız tutma məsələsi indi tariximizin bu dövründə özünü tapmalıdır. Bugün Azərbaycanın bütün demək olar ki, istiqlal sevən qüvvələri, istəkli qüvvələri, yəni ki, bunu biz hamımız işləmişik. Demək olar ki, birinci Aleksandr alçaq hakimiyyətə gələndən sonra, Pavelin ölümündən sonra, tarixin o dövründə elə ki, onlar Qafqaza soxuldular, müxtəlif istiqamətlərdə Azərbaycan xanlıqlarıyla danışıqlara başladılar, işğalçılıq müharibəsi başladı və 1328-ci ildə başa çatdı. Xalqımız o böyük zülümlərə, zindiyanlara səbəb olan demək elə günahın özünü biz özümüzdə axtarmalıyıq ki, Nadir Şahdan sonra Nadir Şah elə qüdrətli dövlət qurmuşdu ki, Nadirin başını İngilis və Rus ağaları, casusları nətər vasitəsi ilə Əliqulu Mirzəni qardaşı İbrahim xanın oğlunu ələ aldılar, onu dəliyə yel verib, əlinə bel şişirdib, öz əmsinin qatilinə çevirdilər və həmin dövrdə biz nələr olduğunu anlamadıq. Amma indi tarixi səhvlərimizdən ibrət almalıyıq. Bizim üçün köləliyin nə qədər böyük müsibət, nə böyük faciə olmalı, Oğuz türlərinin nə qədər düşmanlar tərəfindən alçaldılması anlaşıldı. Biz bilməliyik ki, həqiqətən bu daxili çəkişmələrdə, indi tarixin bu dövründə böyük çalxalanmalar gedir. Dünyanın müxtəlif dövlətlərinin özündə böyük dəyişikliklər olacaqdır. Söz yox ki, bu dəyişikliklər Amerika qitəsinin özündə də olacaqdır. Şimallı, cənublu Amerikada, Avropa dövlətlərinin özündə də olacaqdır. Eyni zamanda türk dilli xalqların, türk dilli dövlətlərin özündə də böyük dəyişikliklər olacaqdır. Mən belə düşünürəm ki, türkün geninində, qanında, ruhunda böyük canlanmalar baş verəcəkdir. Mən demokratik düşüncəli bir insan kimi, mən bütün nə tərdim, yeriyəndə hərdən dostlarım deyir, şair biraz bəhtən danış, de sözünün fikrini de görün nə deyirsə, deyirəm səsim gəlirmi? Yəni canlan haldan düşmüş adam olmağıma baxmayaraq, amma mən hər halda fikrin dərinliklərindən gələn hər bir Oğuz türkünü öz gücünə inanmağa çağırıram. Özünü açsın sir kimi, xəzinə kimi. Özünü açdıqda açanda görəcək ki,
o böyük bir qüdrətdir. O böyük bir qüdrətdir. Həmin o böyük gücü, öz gizli mənini, öz gizli qüdrətini üzə çıxartsın. Onu qədim babalarındakı cəhturluqla, cəsarətlə birləşdirsin və açıq döyüş meydanına girsin, mərd mərdana. Daha bugünkü türkü düşmanları kimi türkülüklə, namərdliklə, porçuqluqla, ən aşağı heyvanlar başı tozanaq qopardır, şüvən qopardır, nələr eləyir. Məsələn, indi mən o yazıq blogerləri filanları oradan çıxır elə sözlər danışırlar ki, qıraqdan baxanlar deyirdi, nə böyük mədəniyyətsizlikdir, nə filandır. Amma məsələn, mənim şair kimi bir şeyim var. İndi bəzən öz-özümə nə qədər filan da olsun, nəciblik filan, nə qədər dərinliklər, başım oxumaqdan şişib nəyə dönsə də, amma görürəm ki, bunu başqa bir ifadə eləmək mümkün deyil, qardaş. Deyirəm, oğraş-oğraşdan deməyin nə xeyri? Oğraş-oğraş olmayıb, nə olaz ki, qeyri? Yəni, bunlar kristal oğraşdır, kristal əclafdır. İndi, məsələn, keçən söhbətin biraz əvvəlinə qayıdım. İndi mən Azərbaycan yazıçılar biriyindən mən nə göz deyə bilərəm? İlhamın yazıçılar biriydi, öz işim olacaq da. Harada yanan rəh var, deyir, onu sustur. Qoy qəhqəhliyi tapmasın, qoy köpük qustur, qoy gəlsin qabağında ləlisin. Amma onlar onu görməyəcəklər. Onlar bu millətin genini məhv eləyə bilməyəcəklər. Onu bacarmayacaqlar. İndi məsələ bundadır ki, mən anardan onu gözləmirəm. O vədən mən bu anarı məni vuran, mənim üstümə əl qaldıran, yəqin ki, mənim xalqımın elə qeyrətli oğlu olacaq ki, mənim bu görməyən gözümdə, bu indi mən sizinlə sağ ol, siz məni duyursunuz. İndi Allah qoysa qulağıma da bir aparat tapıb sizinlə açıq, neçəsik canımda canımda onu Azərbaycanıma verəcəm. Onu eləyəcəm, amma ki, mənimlə müalicələtlər, lazım deyil, mən namətlərdən heç nə istəmirəm. Vaxt gələcək, mən mənə dəyən mənəvi ziyanı, mənim öz mənliyim prezident aparatından çox yüksək oradakıların hamısı. İndi mən öz şeylərimdən, indi hal-hazırki dövrdə, dövrümüzə mütənasib olan şeylərimdən oxuyuram. Deyirəm ki... Təşəkkürlər, mən onda şair, tribunanı verəmsə... Tribuna sizdə, söz sizdə, mikrofon sizdə. Buyurun. Çox sağ ol. İndi imkanım daxilində nə bacararam, Allah sizdən razı olsun. Deyirəm ki, hal-hazırda tariximizin bu günündə mən bilirəm ki, Azərbaycanın məsələsi qanlı qadalı olan hərbi də qarşıdadır. Hansı ki, Azərbaycan Azərbaycanın bu günlərini, günöylü-gülöylü Azərbaycanın bu günündə Azərbaycanın təəssüf çəkən övladları, həm oğulları, həm qızları onu bilməlidirlər ki, bizim yolumuz əvvəlki verilişlərdə dediyim kimi qanlı qadalı yoldur. Amma biz bununla demokratik qalibiyyətə nail olduqdan sonra elə dünyadakı demokratik hadisələrə də böyük demək olaraq Azərbaycan aparıcı ölkələrdən, aparıcı dövlətlərdən birinə çevriləcək. Mən tarixin bu dövründə onu deyə bilərəm ki, yəni bizim xalqımız qədim zənci xalqından ibrət götürməlidir. Tarixdə bəllidir ki, Pompeyin, demək olar ki, Yuli Sezarın Pompeyin imperatorluq seçkisi getdiyi bir vaxtda İtaliyada böyük saray daxili münaqişələr qalxdı. Pompey ordu ilə imperatorluq səltənətinə çatmaqdan ötürü demək olar ki, şərq ölkələrini, onda şərq ölkələri, şərq dövlətləri demək öncüllər sırasında idi. Onları istila eləməyə başladı və o ölkələri istila eləyə Afrikaya qitəsinə gəldi. Orada Afrika Dağlar İmperatoru deyilən imperiyanın ərazisindən keçərkən İmperatora öz elçisini göndərərək dedi ki, mən qüdrətli, həşəmətli Pompeyəm və istəmirəm ki, sizinlə müharibə eləyəm, bunu öz şənimə sığışdırmıram və istəyirəm ki, siz mənim şərtimə əməl eləyəsiniz, mənim vasallığımı qəbul eləyəsiniz və mən öz nümayəndələrimi burada qoyam. Çıxam yenə dünyəvi yürüşümü davam etdirəm. Dağ imperatoru demək olar ki, Pompeyin elçilərinə deyir ki, gedirsiniz, siz mən nə eləsəm, onu öz sərkərdənizə danışırsınız. Dağ imperatoru əmr eləyir, Pompey demək olar ki, bütün ölkəsinin ağlı kəsənlərini baş meydana yığır və
böyük bir özünə kürsü düzəltdirir. Həmin kürsüyə qalxır və eyni zamanda həmin kürsüdə öz oğluna, yəni imperiyanın gələcək vəlihətinə də yer hazırladır. Dark imperatoru sözə başlamamışdan əvvəl qılıncını çıxardır və demək olar ki, öz oğlunun ürəyinə soxur. Cəmaat görür ki, imperator gələcək vəliəhdi öldürdü. Deyir ki, cəmaat, mən neynədim? Cəmaatın hönkürtü səsi yüksəlir, deyir ki, imperator öz oğlunu öldürdü. Deyir ki, yox cəmaat, düz demədiniz, mən oğlumu vətən və istiqlaliyyətimin uğrunda qurban kəsdim. Və bundan sonra imperator deyir ki, mən bununla da öz sözümü dedim elçilərə üzünü tutaraq. İndi gedin öz sərkərdənizə mənim nə tutduğumu deyin və üzünü və son üzünü uca səslə cəmaata tutaraq, meydana yığışan əhaliyə tutaraq deyir ki, ey cəmaat, siz onu bilin ki, sizin heç biriniz mənə, mənim oğlum qədər yaxın və əziz ola bilməz. Hər gah mən vətən və sizin istiqlalınız uğrunda oğlumun həyatına son qoyuramsa, onda siz başa düşün ki, biz necə bir müharibə ilə üzrəyik. Bəli, doğrudan da Pompeyin qüdrətli və heç vaxt məğlub olunmaz kimi tanınan ordusu ilə Dark ordusu baş-başa gəlir, vuruşası olurlar. Necə deyərlər, atların kişinərti səsindən, əskərlərin cəngizci dalından, yerlə göy arasında qopan tozanaqdan günəşin qabağı tutulur. Çox dəhşətli müharibə olur. İnsan cəsədi insan cəsədinə söykənir və neçə yüz minlik Pompey ordusundan 2-3 mini az qalır. Düzdür, dağlar da, imperator da daxil olmaqla öz vətənləri uğrunda canlarından keçirlər. Və beləliklə 2-3 min ordusu qalan neçə yüz minlik Pompey ordusu də özü də məğlub olunmuş və ölümcül halda zorla gəlib İtaliyaya qaydası olurlar. Bununla da Pompeyin hökumdarlıq arzusu tam iflasa uğruyur və bununla da demək olar ki, hansı ki demək İtaliya imperiyası, Roma imperiyası tənəzzül dövrünü başlayır, düzdür. Yuli Sezarın dövründə müəyyən dəyişiklər olsa da İtaliya öz əvvəlki əzəmətini qaytara bilmir. Hansı ki, bilirsiniz ki, qədim quldarlıq quruluşunda İtaliyada da senat var idi, pilləli kongreslər var idi, nələr var idi, nələr var idi. Hə, indi mən indi bütün onları tarixin o dövrlərini düşünərək deyirəm ki, hal-hazırdakı dünyaya üst tutaraq deyirəm ki, Mason, Anglo-Sakson nə tanıyım mən? Qan axıb göllənir əl qollarından. Azadlıq sözünün qurğunuyam mən. Amma iryənirəm dəllallarından, buyur bax azadlıq dərsi verənə, üzü gözü iblisin iç üzüdür, şeytan sözü qəliz gəlməsin sənə, elə onlar şeytanların özüdür. Gül gülüm yorulur beynin fikirdən, hələ görmədiyim iş yığın yığın, anam tək başıma sığal çəkərdən, anama bənziyir sarışınlığın, haq da belə deyər haqqa gənəşdən. Qalmaram inşallah qınağınızda, anam günəş idi, sən də günəşsən, mənsə yol gedirəm işinizda, görürəm iblislər qurduğu toru, onların rumla piçib keçirəm, beləcə yer üstdən altına doğru, alnı açıq, üzü də ağ köçürəm, kimsəni söymərəm, açıb kəsmərəm, Allahsız söz deyib, tutmaram günah, ölüm Allah sirri, mən tələsmərəm, zaman Allahındır, Allaha pənam. Bəli, mənim Azərbaycanım, mənim Oğuz türklərim, siz elə bir dərdli ölkənin, məmləkətin sakinlərisiniz ki, sizin könlünüzdə doğrudan da şairdən qiymətli insan yoxdur, şairdən əziz insan yoxdur. Mən bu haqda deyirəm ki, Azərbaycan şair diyar, şair xalq, burada körpə şair, qoca şairdir, nazir, akademik ürkədir ancaq, qoşqardan kəpəzdən uca şairdir. Deyirlər ki, qədim Azərbaycan hökumdarlarından biri nə qədər güclü qüdrətli olsa da,
görür ki bu halk düzdür, iki insan, şairler ve hökümdarlar Nizami'nin təbirincə desək baş başa gələn iki qoça bənziyir. Onlardan biri şairler qəlbində yaxşı nə varsa xalqına verir. Ona görə öz ömrü məşəqqət və ehtiyat içində keçir. Hökümdarlarsa xalqda yaxşı nə varsa özü üçün götürür. Və ona görə də öz ömrü təmtaraqlı keçir. Nəsə belə şahlardan biri görür ki, yox bu xalq onun gücünə, qüdrətinə, sərvətinə, nə təmtarağına, dəbdəbəsinə baxmayaraq hökümdardan şairini çox istəyir. Axırda deyir, əşi, nədir üçün şiir yazmaq? Şairi nəyinə görə çox istəyir? Şiirinə görə çox istəyir. Özüm oturaq şiir də yazaram, hökümdarlıq da məndə, şairlik də məndə. Olaram şairdən qat-qat üstün, həmişə də şairə təniylə, həqarətlə baxar, sözümü deyərəm. Nəsə, şah özünü zora salır, oturur bir dənə şiir yazır. Bu şiiri yazan kimi saray əyyanlarını, vəzir vəkillərini, ulamalarını hamısını yığır başına oxuyur. Pah, bəh, bəhəm biri hara çıxır. Əsas da ulamalar laf ulamaqda həddini keçirlər ki, Əla Həzrət şahımızdan, paşşahımızdan olmaz. Şah deyir, yox. Siz dediniz, şairin özünü çağıracağım. Şairin özünü çağırır, deyir, şair nə tərzdə oxuyur, deyir, pis. Deyir, nəsə şairi o vaxtın zindanı bir samanlıq kimi yer varmış, deyir, salın ora, bu dəfə alınmadı, səhərə oturub birini də yazır, nəsə gətirir, yenə hamı həmən qaydada başlayır, yaltaqlanmağa, quyruq bellərə qalxır, bəhbəhin biri nəyə qara qəpiyə dəyir, nəsə şair deyir, yox, yenə gedin şairi gətirim. Şairi gətirirlər, deyir, nə təridir, nəsə deyir ki, belə, bu dəfə laf pisdir, deyir, laf pisdəndə bunu samanlığın laf pis yerinə salırlar. Nəsə hökümdar üçüncü dəfə o gecəni səhərətən yatmır, axır ki, bir şeir istehsal eləyir. Bu dəfə də yenə gətirir, yenə də ki, daha bu dəfə saray əyanları tərfi göyə ərşə qaldırırlar. Yenə deyir, gətirin şair, oxuyur şah şeirini, deyir, nə tərdir şair. Deyir, mən samanlığa qaytarım. Yəni ki, deyir, bu nə deməkdir? Deyir ki, səndən şair olmaz, amma məndən hökümdar olar. Sən başa düşməlisən ki, hökümdarlıq Allah vergisindən deyil. Səndə bu yoxdur. Özünü zora salma, özünü biabır eləmə. İndi qardaş, şair əlbəttə hökümdardan çox yüksəkdir. Bunu bizim ən böyük alimlərimiz, mütəfəkkirlərimiz də dönə-dönə deyiblər. Eyni zamanda mübarək Peyğəmbərimiz Məhəmməd Peyğəmbər Əmdiyə da, Rəsulullahımız da deyibdir. Məsələn, indi dindən, ruhaniyyətdən söhbət düşəndə məlumdur ki, Azərbaycan rəhbərlərindən, dini ideoloji rəhbərlərindən biri də Allah şükür Paşazadədir. Səhv eləmirəm, o 30 yaşından Qafqazın şeyxidir və bu Qafqazın şeyxi məlumdur ki, tarixdə Məhəmməd Peyğəmbərin dövründən bəri o dövrdə Məhəmməd Peyğəmbərin dövrü quldarlıq quruluşuydu da. Quldarlıq quruluşunda Məhəmməd Peyğəmbər atasının üzünü görməyərək, anasını erkən itirərək, dürr yetim kimi dünyaya gəldi çətinliklər içərisində. Düzdür, onun babası Mütəllib Qureyşi tayfasının qəbilə başçısıydı. Və o da öz dövrü üçün demək olar ki, öz Qureyşlərin hökümdarı sayılırdı da. Hər halda 114 ildə yaşadı. O ölənətən Məhəmməd Peyğəmbərin 8 yaşına da Məhəmməd Peyğəmbəri öz himayəsində saxladı və sonra da Məhəmməd Peyğəmbər Əbi Talibin əmsi Əbi Talibin himayəsində oldu. Uşaq vaxtından tobanlıq elədi. Nəsə o axırda gənclik illərində ticarətlə məşğul oldu Xədicənin karvanbaşı dul qadın və onunla ailə həyatı qurdu və 25 yaşında onun evləndi, o Xədicənin yaşında 40-ı keçmişdi və nəhayət 40 yaşında Məhəmməd Peyğəmbərə peyğəmbərlik gəldi və mübarək Quranımız Peyğəmbərə nəzil oldu və indi bir şey var burada, yəni Peyğəmbər tarixini mənim ani olaraq xatırlatmaqda Oğuz türklərinə və bizim mübarək dinimizin daşıyıcılarına məqsədim odur ki, yəni ki, bizim dinimiz hansı yolu keçib və Peyğəmbərimiz nə deyib, amma ondan sonra
hakimiyyətin sülalə ilə keçməsi Peyğəmbərin istəyi olmayıb. Onu hakimiyyətə hərislər olub. Düzdür, məsələn, Peyğəmbərin əmtoğullarından Əbu Cəhəl olub. Eyni zamanda Peyğəmbəri ən əvvəl pulla, rüşvətlə öz təsiri altına alıb Peyğəmbəri yolundan çəkindirmək istəyib ki, Məkkənin rəisi mənəm, sana da 4 dənə yaxşı xanım xatın gözəllərdən verim, istədiyin qədər sərvət verim. Otur yerində bu göylərin işinlə çox məşğul olmayan Məhəmməd Peyğəmbər onu eləməyəndə onu boğdurub öldürmək istəyib, onda da Allah xilas eləyib və sonra məsələn əmsi Əbu Ləhəb üçün Əbu Süfyanın bacısı Əbu Ləhəbin arvadı olub. Onlar da Peyğəmbərin qəsdinə durub ölümünə fitva verənlərdən olub və yaxın qohumları içərisində başqa bir əmisi məsələn Abbasdır, Peyğəmbərlə xoş münasibəti olsa da Peyğəmbərin dövründə aydındır ki, bu adam Məkkənin baş sələmçisi sayılırdı. İndiki bu Beynəlxalq Valyuta Fondunun rolunu o vaxt Ərəbistanda o görürdü. İmkanı olan müəyyən varlı adamlara pul verir və oradan sələm verib dolanırdı. Və nəhayət indi dediyim o düşün, Peyğəmbərdən sonra aydın düşün, 4 ona yaxın olan ən axırda İmam Əli hakimiyyətə gəldi və nəhayət hakimlər, nəhayət demək Əməvilər də Maviyə hakimiyyəti zəbt etdi. Bu da 90 ilətən hakimiyyətdə oldu və nəhayət Peyğəmbər nəslindən elə bilə əmsi Abbasın nəticəsi Abbasilər hansı yollarlansa kredit gücünə yenidən hakimiyyəti qəsb etdilər və bu mühtəsimin vaxtından davam elədi. Və bunların heç biri hansı ki Peyğəmbər və Peyğəmbərə Quranda bu haram buyurulmuşdu sələm. Və amma buna baxmayaraq onlar Qurana əməl eləmədilər, hakimiyyəti götürdülər. Və müsəlman dünyasında da imperiya bununla xarakteri aldı və eyni zamanda biz Türklərdə də belə oldu. Azərbaycan şahlarının həyatında da belə oldu. Və günü bu gündə sülalə hakimiyyət davam eləyir. Və əlbəttə ki, bu müasir dünyada uyğun gəlməyən hadisədir. Müasir dünya əslində hər gah belə nəticə çıxartmalıyıq ki, hal-hazırda ki, bəşəriyyətin anormal həyat tərzi keçirməsinin ən böyük günahkarı diktaturanın yer üzündə hakim rejim kimi qalmasındadır. İndi demokratik dünyanın, mütərəqqi bəşəriyyətin ən böyük arzusu budur ki, Amerikanın tutduğu yolu rəhbər götürsün. Yəni ki, Amerika quldarlıq quruluşundan birbaşa demokratik quruluşa keçdi. Demokratik feodalizmi də keçmədi. Məsələn, feodalizmi keçməyən dövlətlərdən biri Ruslardır, Rus imperiyasıdır. Amma Ruslar nə qaldı? İmperiya xəttini yamsıladı. Mümkün olmayan bir quruluş yaratdılar. Demək, onlar ki, heç Ruslar deməli quldarlıq quruluşunda yaşamıblar. Çöllərdə, bəhri biyabanlarda, məsələn, tariximizdən bəllidir ki, 300 neçənci illərətən Rusların hökum dövləti yox idi ki, o çöldə, o meşədə, o ağaç çoxuşunda, o gölməsə qırağında yaşayırdı, donuz dərisindən giyinib kürtlər giyinirdi. Bunlar dövlət şəkildə Türk xaqanları nə qədər cəmləşdirsə də bunları dövlət eləyə bilmirdilər. İndi, yəni demokratiya quruluşuna keçmək lazımdır. Demokratiya quruluşuna keçmək lazımdır və mən hal-hazırda baş verən hadisələri ayrı-ayrı şeylərində əlbəttə mən düzdür. Mən deyirəm ki, tariximizin bu dövründə deyirəm ki, mən vətən eşqi ilə havalanmışam, hər qaşqınımla bir qovalanmışam. Yəni məni bu siyasi mövzuda danışmaq, yəni xalqıma, insanlığa olan intihasız məhəbbətim məni məcbur eləyir ki, mən bu haqda danışım amma mən həqiqətən şairəm və anadan gəlmə şairəm. Azərbaycanlı mən hazırda bir müxəmməsində belə ifadə edirəm. Bu müxəmməsim aydındır ki, böyük Füzulimiz deyir ki, kimi kim bir vəfa dünyada gördüm, bir vəfa gördüm. Kimə kim dərdimi qıldım, isar ondan min bəla gördüm. Və yaxud kimə dərdimi qıldım, isar onu özümdən betər bir dərdə müftala gördüm. Və yaxud deyir, hər kəsin zatında varsa şərarət küfrü, istilahat-ı ülmlə müsəlman olmaz. Gər qaradaşı qızılqanla edəsən rəngin, təbə təğyir vurub ləli bədəxşan olmaz. Tutiyə təlim edəsən kəlimat-ı elm, nitki insan olar amma özü insan olmaz.
Hər uzun boy samma edəcü caət dəvi, hər uzun boy ağac sərvi xuraman olmaz. İndi mən bax, Füzulinin gör nə gözəl deyir, hər kəsin zatında varsa şərarət küfrü, istilahat-ı ülmlə müsəlman olmaz. İndi bəyəxlərim, mən deyirəm ki, bizim din xadimimiz şimdi Allah şükür Paşazadədir. Mən bəyəxlər dedim ki, məsələn Muaviyyə. Muaviyyə təxminən hal-hazırdakı müəyyən xüsusiyyətlərinə görə onun oğlu da Yezid olub, Yezidi kürtlərinə çox yaxındır, onun siyasətinin yeridir. Bu mənada elə onun naqibəti də Heydər də ki, Heydəri nə tər ki, ölümündən iyulun axırında öldü, amma dekabratan gizlətdilər və hansı ki, prezident seçkisi də keçirildi, İlhamın taxta oturdanda aydındır ki, ay bunu qərbin adına yazmaq, Amerika, Fransiya, o birisinə bu birisinə eləmək aydındır ki, hapçobdur. O Putin'in əllərinin üstündüydü. O vaxtda Putin'in hesabına nərildiyən vaxtıydı. Bunu malaladılar. Eyni zamanda Maviyyə də hakimiyyətə ölümünü 3-4 ay gizlətdilər. İndi bunu xaladenikdə saxladılar. Onu buzların arasında saxladılar. İndi yəni bizim din xadimimiz Allah şükür Paşazadə haqqında mən bir şey deyim ki, Allah şükür Paşazadə məsələn, yadıma gəlir bizim kənddən bir Gündüz adında adam vardı. O Gündüz Hüseyni o bu ixtişaşlar müəyyən dövrdə o nəsə öldürüldü. Bu Rəsul Qulyevlə barabar vaxtıkən o hansı ki Azərbaycanın ən varlı adamlarından biriydi. Onun özünə məxsus torpaq sahələri falan var idi. Hansı ki bu Nərmanov da istədi doğru 28 maya doğru gedən yolun üstündə onun torpaq sahəsi vardı. Ona Allah şükür Paşazadənin gözü tutmuşdu. Onun hüzur məclisində onu söhbət eləyirdilər ki, 70-80 min o qədər dollara onu Allah şükür almaq istəyib. O da deyir ki, get sinə şeyx, get öz işinlə məşğul. Nəsə bu öləndən sonra şeyx adamlarınla, ondan sonra gündüz əvəz eləyən adamları yox idi və nəhayət o torpağı 16 min dollara aldı. İndi oradan onların nələr qaldırdı. Gör şeyxdə tamaha bax. Mən deyirəm ki, şeyxə ait bir payımım var. İndi ondan da bir balanca bənd deyim. Deyirəm, milli şeyxin milli də var sərvəti. Verən verib bərəkətdir, hər nədir? Cəmahatı barmağına hərrədi, hərrədikcə bərk töşüdü, tərrədi, cəmahat da tik hərrədi, şərrədi. Belə din xadim olar. Bundakı tamah Maviyyənin tamahından qat-qat üstündür, çox-çox üstündür. Gör, Maviyyənin yerinə olsa bu nələr eləyərdi hələ? Yəni ki, yəni dinimiz də belə pozulub. Bizim dinimiz dəhşət gündədir. Məsələn, adamlar var ki, məsələn, İndoneziyada müəyyən tayfa var idi. Həmin bu tayfa dövrə zamaniyə qarşı haqsızlıq elədi. Onların çox dini sitayişli zadı da yox idi. Bir dərin çala qazdılar. 1000 dənə adam uzandı çalıya. Özü də lütləndi, kəfənə büründü. Sonra da ona da növü tövmüşdü. Birinə od vurdu, hamısı yandı. Əqidəsi o zülmə qarşı etirazını belə elədi. Amma indi 1000 dənə müsəlmanı yığ görün bir yerə haqsızlığa qarşı biri nə təri. Heç çırpma vura bilməzsin. Elə çıxar aradan çıxarlar. Məsələn, mən deyirəm ki, indi bir şeirim var, deyirəm ki, mən bu yurdun oğluyam mı? Düşüncəsi ağlıyam mı? Ya qurbanlıq toğluyam mı? Ulu tanrım, tanrıla söhbət eləm. Kimdir yazan fərmanımı? Kimdir tökən gör qanımı? Sən vermirsən al canımı, ulu tanrım. Axı, biz tanrıya gərək dərin tellərlə bağlanaq. Biz özümüzü açmasaq, biz öz mənliyimizə inanmasaq, biz vətənsiz nəyə lazımıq? Vətənsiz insan insandır mı? Allah Abbas Səhhətə qəni rəhmət eləsin. Könlümün sevgili məhbubu mənim vətənimdir, vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək? Abbas nəsə bu şeiri hamımız bilirik, yəni dedim, siz də xatırlan. Yəni ki, indi Allah şükür Paşazadənin aləmində vətən nə deməkdir? Dollardır, evrodur. Nəsə o illərdə tanıdığım, hansı ki Sovet dövründə mən də artıq 66-70-i haqlayan bir adamın hər halda canlı tarixi ensiklopediyam. Bir tanış adam var idi. Bu Kamşın yanındadır, Kemaləddin yanında işləyir. Onun müavinlərindən biridir. Onun yanına getdim ki, və deməsəm, yaxın bir adamım var. Onu əla qiymətlərlə qutarıb, alman dilini filan. Onunla da əlaqə yaxın idi. Onun qardaşınla filanlarla çox yaxın dost olmuşdum. Ona Allah rəhmət eləsin. Ona da ağıl versin, əgər varsa. Nəsə, kitabımdan da bir dənə apardım, şairin kitabından başqa nəyi var. Kitabı görən, dedi, bu nədir? Deyirəm ki,
Ne kardeş bu da kitaptı der. Şairin kitabından başka ben ne getireceğim? Edir ne danışırsın? Ben elime 89. ilden beri kitap götürüm. Kitap okumuram deyir. Güldüm derim ben ne okuyacağım? Biri baktı ki ben garibe söz dedim. Deyir, ne okuyacağım? Dedim 7 dolar ya euro da. Ari sen ne okuyabilirsin? Hakikaten ben indi taliyle getirip ki bu devlette yer tutan adamlardan müəyyən əlaqələrim olanlar olub. Girmişim otağa, görürüm mənim yanımda düzəməli xarici nümayəndələrlə alış-veriş eləyir. Sonra gedəndən sonra deyirəm mənə möhkəmişdir. Deyir elə belə deyir ki, şair. Bizimki də budur da, yuxarıya da hesab veririk, özümüzə də müəyyən qatır. Hə, bax, qardaş, dəhşətdir bu vətən. Ən azına daxlısı odur ki, bu zavallı millətimiz, yazıqsa deyir, İmamettin Nesim özünden bir haber gafil oyan. Olma bu fani aleme mail oyan. Hakikatten nesne kadar hasıl. Bunlardan nesne gözlüyor. Hemen kesin önümde dedim. Eyha o son nefesinde olan da yine etraflığından kalmıyor. Dünya benim de ağzını Arif Keberrit kimi. Şimdi yer gelmişim bir misalda söyleyeyim. O der iki bacı olur. Komşu olurlar bunlar. Bu bacının birinin 10-15 tane uşağı varmış. O birisinin de uşağı yok imiş de. Yok imiş de. Uşağı olmurmuş. Neyse günlerin bir günü bu bacı öz-özüne fikirleşir ki ay dadı bir daha menden görmedin de sonsuz ölüp gedirəm. Yəqin ki əgər mənim o bacım 10-15 gün doğursa mən niyə doğmayayım? Yəqin bu mənim ərim ölmüşdəndir. Neyse bu bacı yavaş yavaş başlayır bacısının ərinə göz qaş atmağa. Ve nihayet, nihayet, nihayet bacısının eri de hal ehliymiş. Bunun ne demek istediğimi başa düşür. Bir gün neyse bunun arzusuna çatdırır. İndi akşam üstü bacısıyla dertleşir. Deyir ki, ay bacı senin erin neyin nedir? Deyir neyin iyi şahı bacı? Deyir görün ma. Deyir ne bileyim kapıyı çalgılayırdım da süpürürdüm indi kent dilinde desek. Ha deyir, ha ay bacım ne oldu ki? Deyir, o andan ərin geldi, anşıranmadım. Elimden tuttu, anşıranmadım. Məni tolya dartdı, anşıranmadım. Axıra uzattı bu işi gördü, anşıranmadım ay bacı. Ha başı deyir, ay bacı, Allah seni görsün, derim, ərim seni gelir bir de anşırlar, arzuna çatarsın. Ha bu halk anşıra bilmir, bala bu, bir de halk olar. Ha zulmü qanmırsan, zulümle razılaşır da. Zulümle razılaşan nedir? Kölenin köləsi, ölenin öləlisi. Senden ölü diridir, faydalıdır. Niye göre sen zulme karşı durmayasın? Hak sesini kaldırmayasın. Seni bir ovuş parazit, beylerler, falan seylerler, ne bileyim kimler, kimler, kimler istismar eylesin. Senin evlatlarına, senin nevelerine lənət, senin yoluna lənət yağdırsın. Sen bu ömürle, bu zulümle, bu rezaletle ne təri, ne təri razılaşırsan. Neyse ona göre ben bugünkü ümumiyyətən öz ömrümde 66 illik ömrümü yekunlaşdıraraq belə deyirəm, görmədim Muhammed'ini yazıram. Mən kiməm, kim məndir, kiminəm Allah? Adəmdən Xatəmə, cəminəm Allah, müəllif. Özümün misramdır, bunu epigraf vermişəm. Mən bu dünyada cəhənnəmdən qeyri bir gün görmədim. Matəmə döndü hər bir anım, heyf toy düğünün görmədim. Yoxmuş mərdə etibar onda, ettim yəqin görmədim. Özüm kimi bir kimsəni pərişan, qəmgin görmədim. Mənim yatmış bəxtim kimi dağda səbir təmkin görmədim. Hər tərəfim zinri zülmət, hər tərəfim qatı duman. Çağırıram harayıma, yetişər mi sahib zaman? Yer üzündə insanları şeytanlaşan gördüm aman. Dünya varı toplamağa qarışıqdır başlar yaman. Bir varlığını, imkanını, mənəvi zəngin görmədim. Nənəm getdi, babam getdi, gördü kəndim ilk qəmimi. Anam köçdü, atam köçdü, biçdilər ömür zəmimi. Lərzə gəldim itirəndə Məhəmməd tək mərd əmimi. Əlinsanım, buna görə cavab verəcəm. Pələk aldı əlimdən, qəsdən könül həmdəmimi. Mən pələkdən o yanları çox da ki əngin görmədim. Əlinsanovun adını çəkdim. Haqq Ədalət Partiyası yaradan Əclafın. Onun haqqında bir şeydir. Qoy canını unutqan olmasın. Quranda ayə var. İnsan nankör, naxələf, unutqan bir məxluqdur. Hər gah mən bu sözü indi deməzdim. Vaxtı kən müxalifət qəzetində
90 neçənci illərdə Əlinsanovla güləşməyə hazıram mənim məqaləm çıxmışdı ki səhifə. Mən demək kəndə getmişdim. Buradan demək olar ki axır oldum mən də Bakı Qaşqını adında hansı ki keçən saylarda demişdim. Əlinsanov Ermənidən betər olduğuna görə məni buradan qaçışdı kəndimə. Şükür Allaha mənim gədəbəyim yenilməyib, çatışa çıxarılmayıb. Etibar Məmmədovlar onu əldən aparmaq istəyir. Sacın altında şınıqdan təpik vurub aparırdı. Nəsə onda bizim gözəl qadınlarımız onu demişdi, alçaq səni tumanın bağında boğaram. İndi nəsə həmin getdiyim vaxtda Əlinsanov küçüyünü buradan vidadisini, ondan təşəkkür cinayətkarlığa qarşı idarənin cadı idi. Mənim dalımla göndərmişdi, gedir. Özünlə indi idarədən aparır. İntihası buna necə deyərlər, humanistcəsində hüquqi don geydirmək istəyir. Gedir rayonun polis rəisinin yanına. Mən də təsadüfən rayonda günorta üstü olanda orada məscid var. Orada namaz qılmağa gedəndə yanımdakı adam idi. O da namaz qılırdı məndən. Sonra sözümü, söhbətimi susdu. Gördüm ki, bu oranın polis rəisi də Astara tərəfdən idi. Nəsə məni gətirdi idarəsinə, orada da söhbət elədi. Nəsə Əlinsanov oğlunu göndərəndə o bir adı ora gedir. O da deyir ki, mən valla özüm bilirsən ki, bizim sistem başqadır. Bir adı müəllim, mənim əlim əlimə də böyük hörmətim var. Amma üçün gərək Ramil müəllim bana, Ramil Subo, deyir oxşur nəsə, balaca boy Ramiz, qəşəng Ramiz, kukla Ramiz. O bana göstəriş verir. Mən baş dəyişdirirsem 15 dənə polis verim, get cinlə, fəzali tut, gətir cinlə. Nəsə orada da təxminən həmin vaxt mənim həm el oğlum rayon poliklinikasının müdürü Zahid Rəhmətli həkim Şirinov, o da orduymuş, baxır ki, görür. Nəsə bunu yola salandan sonra demək Zahid tez dərhal gedir avtovağzalı, oradan bizim kənddən Fazil adında taksi şoförüdür. Yəni için cəmatı ana bana aparıb 5-10 manat alıb dolanan adama deyir, ala bir 10 manatı get fədalədə eyni evdə olmasın. Bir daha nəsə gedir, atam rəhməti de yad başıydı. Görür ki, bir adam var mı? Elə bilir ki, deyir, fəzali lazımdır, ama onu götür, lazım söhbət. Deyir, bala bala, elə sizə doğru getdi. Elə bilir ki, aşağı samanlıq yanında. O da gedir mənim dalımla. Mən də gələndə mənə demişlər, mən gedib Qoşublaqda atamın əmrisi gildə orada qaldım. Oradan axşamın sabahsı da gəldim samanlıq. Oradan da Atabəy yolundan gəldim. Gəldim, yəni görürüm, həmişə öz haqqı deməyəndə qalım. O vaxt Əlinsanovada bir gərali yazmışdım. Ondan sonra nəsə gəldim Əlinsanovla güləşməyə hazıram və dedim ki, nə küçüyün dalımla nə gətirsin, hesabla Türkistan Sərdarın da saç çalar, Allah rəhmət eləsin, o qədər Sərdar da sağ idi, gəlsin saç çalaq, özümdə şiir yazmağım var deyişək, yox əgər onda da rəyin soğumasa, məqlub olsan güləşək, nə olar ki sən onda dedim, sənin bir 90-100 kilo araç çəkin olur, məndə nə olur, çəki dərəcəsində yox, gəlməsin, güləşək, məqlub eləsən elə. İndi dediyim o düşün, bax, hansı ki, qardaş, indi bunlar gəlb haqqa dəalət partiyası yaradırlar, bunlar neynəmək istəyirlər, bunlar, yəni, türkü hoyuq bilirlər, toyuq bilirlər, zülmü sevən türk deyil, türk qədər dünyada demokratik xalq yoxdur. Türkün qədimdə qadın hökumdarları da hər işi bacaran olublar. Eyni zamanda ərini zəlalət içində, qorxu, çaşqınlıq içində kişi paltarı giyinib döyüşüblər. Bizim misilsiz sənət abidəmiz Dədə Qorquda oxumaq lazımdır. Dədə Qorquda əzbər bilmək lazımdır. Koroğludan da 1000 qat bizə yaxın əsərdir. Koroğlu sovet ideologiyası 1000 cür zəhər qatıbdır. Amma Dədə Qorquda qata bilməyiblər. Bunu bilmək lazımdır. Şimdi, türk qadını kimdir? Türk kişi kimdir? Bunlar artıq kristal əzraflar dönüb insan olamaz. Nəsə şeirimi oxuyum. Deyirəm, nənəm getdi, babam getdi, gördü kəndim ilk qəmimi. Anam köçdü, atam köçdü, biçdilər ömür zəmmi. Lərcə gəldim itirəndə Məhəmməd tək mərdəmimi. Fələk aldı əlimdən, özməslə könül həmdəmmi. Mən fələkdən o yanları çoxdakı əngin görmədim. Mən Allaha hey yalvardım, fələk vurdu söz çatmadı. Mənim yatmış bəxtimi o insaf edib oyatmadı. Al günəşə dönən təbim batmadı ki, heç batmadı. Körpə uşaq alan qoca məni kimlər aldatmadı. Söz əməldən ayrı düşdü, düzgün ahəngin görmədim. Bu dünyaya göz açandan nələr nələr görmüşəm mən. Bu dünyadan nə söyləyim, onu mələr görmüşəm mən. Soyanda can cəsədim,
kimler beler görmüşəm mən, təryadımı dünya tutmaq, ərşidələr görmüşəm mən, yağmalanan vətənimin milli cəngin görmədim. Olanları, keçənləri dönə-dönə xatırlayım, xəstə vaxtı heç anama baş çəkmədi Məsim dayım, mənim də ki, beş bacımdan neçələri bacı payım, qalanlarsa quruca say, boşa hüyüm, boş arayım, bir gülövçə qızım tək gül çələngin görmədim, düşməsəm də xoş günlərdə heç onların yadına mən, əbədilik bağlanmışam üçü oğul adına mən, heç bilmədi baş tacıydım məndən dönən qadına mən, atam mənim kök köməcim, qurban əsli zatıma mən, atam qədər ataların şirin pələngin görmədim, buna ki dünyanı gəl, min çək çevir, min də ara, Allahı pul olanlarla, Allahı ilə dostluq ara, dostlar məni yoxsul görüb qaçışdılar uzaqlara, qınamıram mən dostları, kaş gəlməsin qınaqlara, bircə yol, bir dostumun təmənnası zəngin görmədim, 50 yaşı aşırmışam, demə ömrüm boşa gedib, ömür adlı bir səlnaməm tam yazılıb başa yetir, dostum Allah, düşman sayı milyardları çoxdan ötüb, mən dünyaya gələn gündən gəlməmişdə ömrüm bitib, mənə qarşı bir düşmanın topun tüvəngin görmədim, mən ki göylər övladıyam, yerdə yerim yoxdur mənim, göylər ilə əlləşirəm, axtardığım haqdır mənim, övündüyüm şairliyim, Allah verən baxt mənim, şairlikdə şahlıq taxtım, bir əl çatmaz taxtır mənim, mən tək uca taxta çıxan şair dirəngin görmədim, demən yenə yetim şair, yetim kimi boynum burdu, ulduzları ötüb keçdim, bir önümdə Allah durdu, mən vurmaq istəyəni məndən qabaq Allah vurdu. Allah Allah, dünya girlər nə alaçı, nə cür xırdı, onlar it tək gəbərdilər, boğulmuş rəngin görmədim, haqq hesabı bilməyənə çəçilmişəm haqdan qənim, dil açandan riyadidir, təfəkkürüm, zəkam mənim, sədəfsüzdü təbabətdə işləmədi düham mənim, yüz minlərlə şəfasızı, yüz minlərlə şəfasıza yetişmədi şəfam mənim, sallaqlarım, küllaqlarım, çıxarda məncin görmədim, Zabur, Tövrat, İncil, Quran, hamısı mənəm, söylüyürəm. Mən onları cümlə cümlə açır təfsir eləyirəm. Təzayləm, təzlim ilə bu dünyanın eyləyirəm. O dünyadan bu dünyanın başına kül eləyirəm. Gözəllərə məftun oldum. Heyif, qəşəngin görmədim. Heyif, qəşəngin görmədim. İndi isə mən hal-hazırda bu dünyamızı, hal-hazırdakı dünyamızı bugünə çalanlar haqqında, eyni zamanda burada betonlanmış Putin mafiyasının, klanının betonlanmış klan haqqında, onların dünyanı nə hallara çalması, eyni zamanda dünyanın digər yerlərindəki zalim və rəzil alçaqların nə hala saldığını ait yazdığım Yalan Dünya şeirimi sizin diqqətinizə çatdırıram. Həmin şeirimə Böyük Məhəmməd Əmin Rəsulzadənin bu sözlərini Ətrimizin Siyavuşu əsərindən kiçik bir hissəni epigraf vermişim. Deyir, əvət o gün, o böyük gün. O bayrağı qaldıracaq başından keçən dəmirçiləri hazırlayaq. Yəqin ki, Böyük Məhəmməd Əmin 90-cı ildən bugünə qədər ki olan dövrü demir burada. Bu indidən başlayacaq dövrü deyir. Bunun üçün hər şeydən əvvəl
yalan söyləməyin ruhumuzda verdiyi qorxunu, iş düzəldəcək yalan, fitnə çıxaracaq doğrudan daha yaxşıdır fəlsəfi əxlaqının xarakterində verdiyi dözümü, ölüm qorxusunun iradəmizə verdiyi zəifləyi uzaqlaşdırıb bədbəxt olmayaq. Bax, hal-hazırda gör Allah bizim öncülümüzə, bütün varlığı ilə hər şeyindən keçən fədakar Məhəmməd əminimizə qəni-qəni rəhmət eləsin. Türk kişisində, Türk qadınında qorxu, rəzalətin, zəlalətin, köləliyin ən son həddidir. İndi türkülər kimin köləsidir? Zılan kürtlərinin. Zılan kürtlər isə kölə olmağa, başını toxmağa qoltuq və deşik axtarır. Yəni ki, gör türk nə qədər alçalır, nə qədər rəzilləşir. Və eyni zamanda bu əsərimə böyük sabirimizin bu dörtlüyünü qəzəlinləndi, çalxalandıqca, bulandıqca zaman nəhrə kimi yağı yağ üstə çıxır, ayranı ayranlıq olur. Kim ki insanı sevir, aşiq hürriyyət olur. Bəli, hürriyyət olan yerdə insanlıq olur. İndi mən başlayıram.